Qiyasla son dəfə nə zaman görüşmüsünüz və onun səhətində hansı problemlər yaşadınız? Qiyasla son 25 aprelin 25-i görüşmüşəm. Səhətində biraz dişlərində ağrılar var. Bir də ki, biraz narazıçılığı var, çünki kitablarını buraxmırlar. Rezident seçkilərindən sonra bilmirəm nəyə görəsə biraz deyəsən sıxıntı verirlər qiyasa. 2 dəfədir ki, kitablarını buraxmırlar. O da orada ancaq kitablarla vaxtını keçirir. Bundan narahatam. İndi əlaqədar yəqin ki, pensiyasiyar xidmətlə ya rəis yəqin ki, öz eqosundan əl çəkər. Qiyasın kitablarını buraxar. Kitabların mövzusu konkret olaraq siyasi mövzusu olan kitablar? Yox, siyasi mövzuda elə siyasi motivli kitablar o qədər yoxdur. Əsas dünya ədəbiyyatı oxuyur Qiyas, o da onlar bilmirəm səbəbi də göstərmirlər. Güya ki, səbəb odur ki, onların kitabxanası var, amma Qiyasın oxuduqları kitablar, o dünya ədəbiyyatı orada yoxdur ki, Qiyas da nağıl oxumur, axı məlumdur məsələ. Bəs görüşlə bağlı sizlər? Görüşlə bağlı elə bir problem yoxdur, yox. Amma biraz ki, bu ərzaq məsələlərində də nəsə naz qəmzələri var bizə qarşı. Misal, çiğ nəsə aparırıq, mənim gözümün qabağında çiğ hamısı, hamı çiğ nələrsə aparır, keçirirlər. Bizə gələndə deyir, çiğ nəsə gətirməklə. O da biraz müəmmalı məsələdir. Belə. Etirazını bildirirsiniz yoxsa? Etirazımı bildirirəm, əlbəttə ki, bildirməsəm mən onların özlərinə deyirəm ki, bax, xəbərdarlıq eləyirəm, belə eləməyin. Çünki siz qanundan kənara işlər görürsünüz burada. Biz onlara göz yumuruq. Heç kimə, heç nəyin barəsində danışmırıq. Çox günahlarınız var, çox səbəblər var burada bizim danışacağımız, amma onlar heç birini danışmırıq. Siz də bizi incitməyin, çünki bizim qanunları da pozursunuz siz. Əsas qiyasın qanunlarını pozurlar kitab barəsində. Çünki kitab, qiyasa bayırdan kitab gələ bilər, 10 dənə kitab özündə saxlaya bilər. Bu qanunlar pozulur, yemək barəsində pozulur müəyyən dərəcədə. Belə pozuntular var, amma öz pozuntularını gözləri görmür. Nəyəsə bizim nəyəsə güngül var bir pozuntumuz olanda onu tez qabartmağı sevirlər. İndi mən də məcbur oldum, 2 dəfə xəbərdarlıq elədim, dedim. Gördüm, heç kim heç reaksiya vermir. Mən özlərinə də dedim ki, mən bunları ictimailəşdirəcəm, işıqlandıracam. Ondan sonra ölçü götürürlər yəqin.